bir neçə biznesmenlərə, tanınmış iş adamlarına müraciət eləmişik, amma hamı bir nəfər kimi deyir ki, qadağalarımız olmasaydı kömək eləyərdik. Tahir İmanovun sözlərini də mən şərh etmək istərdim. Mən bilmirəm, mən soruşdum Əbülfəz Qarayevdən, kim qadağa qoyub sizə? Sizə heç kim qadağa qoya bilməz. Hər kim qoyub qadağa deyilən bu qadağını biz aradan götürək. Özəl telekanallar qoyub qadağa. Özəl telekanallar. Hesab edirəm ki, onlar səhv eləyiblər və onlara da məsləhət görürəm, tövsiyə edirəm ki, əgər bu qadağa doğrudan da varsa, bu tamamilə götürülməlidir və sizin kimi istedadlı insanlar üçün hesab edirəm ki, bütün televiziya kanalları açıq olmalıdır. Təşəkkür edirəm. Mən şadam ki, bu məsələni sən qaldırmısan, çünki burada görünür ki, hansısa anlaşılmazlıq olub. Yəni, dövlət xətti ilə sizə heç bir qadağa qoyula bilməz. Sizi mən artıq 20 ildən çoxdur ki, tanıyıram və əvvəlki illərdə yaxşı təmaslarımız olubdur. Bu gün də sizin fəaliyyətinizi izləyirəm, mənə müntəzəm olaraq məlumat verilir gördüyünüz işlərlə. Şadam ki, siz öz fəaliyyət dairəsini genişləndirirsiniz, siz çox istedadlı insanlarsınız və Azərbaycan xalqı sizi çox sevir. Bugün göstəriş verirəm Bakı Şəhər İcra Hakimiyyətinə ki, Süleyman Ələsgərun adına küçə verilsin. Siz də əlaqə saxlayın Şəhər İcra Hakimiyyətinin başçısı ilə küçənin seçilməsində sizin ailəniz də mütləq iştirak etməlidir.